Yağış ruzi bərəkətdir deyirlər. Lakin bu küçənin sakinləri yağışı arzulamır. Çünki yağış onlara ruzi bərəkət yox, keçilməz yollarda gölməçələrə dönüb dərd sər gətirir. Küçədə demək olar ki, tərpənməyə yer yoxdur. Sakinlər isə hər gün bu çətinliklərlə üzləşirlər. Bura paytaxtın Binəqədi rayonu Ruslan Allahverdiyev küçəsidir. Vəziyyət isə göz qabağındadır. İllərdir ki, sakinlər bax, bu çətin əncəməli yolları gedib gəlmək məcburiyyətində qalırlar. Sultəpə qəsəbəsində 4-cü mədən kimi tanınan ərazidə yaşayan sakinlər deyirlər ki, yolun təmiri üçün işləri başlanılsa da yarımçıq qalıb. Bir tərəfdən də sakinlərin özləri tərəfindən çəkilən içməli su borularının tez-tez sıradan çıxması vəziyyəti lap qəlizləşdirir. Cəmat öz şəxsi pulları ilə burada su durbaları alıblar, 30 nəfər, 30 nəfər şəxsi durbanı alıblar öz pullarına. Hərə özü üçün su çəkib və 5 nəfərlə birləşərik. Və o gündən bəri bu su durbaları bir dəfə də olsun dəyişilməyib. Yəni bu su idarəsi tərəfindən bura 1 metr də olsa su verilmir, yaxınlarda şəxs çəkilməyib. 500 metr məsafədə nə boyda çalalar var, nə avtobus gedir. Uşaqlar indi məktəbə gedəndə uşaqların formasına, üzünə, başına baxın, görünə gündədirlər. Hamısı palçığın içində. O da suda təzyiq olanda 2 gündən bir turbalar partlayır, köhnə turbalar, 50 illiyin turbalarıdır. Onda gəlirlər, çarəmiz yoxdur, onlara zəng eləyirik, gəlirlər, yazıqlar, o da qazırlar, orada bir deşik, burada bir deşik, onlar da dağıdıb, sonra üstünü örtüb çıxıb gedirlər, elə orada dağılmış şəkildə qalır. Yoldan istifadə edən sürücülər də vəziyyətdən narazıdırlar. 12 yıldır buradayım, ben bu yolu 12 yıldır bu yol yapılmadı. 3 haftada bir gidip arabayı tamire götürüyoruz. Alttan şu çukurları. Qəsəbə sakinlərinin şikayəti ilə bağlı aidiyyatı qurumu etdiyimiz müraciətlərə cavab olaraq bildirildi ki, 2 il bundan əvvəl dövlət investisiyaları hesabına Sultəpə qəsəbəsinin əsas paylayıcı şəbəkəsini su ilə qidalandıran əsas magistral xətlərdə yeni xətlərin çəkilməsi 280 mm diametrli borularla yeni xətlər çəkildi. Hansı ki, həmin xətlərdə tez-tez qəzalar baş verirdi, su itkiləri baş verirdi və həmin əsas magistral xətlər yeniləndi. Və növbəti mərhələdə də artıq həmin o küçələrdə şəbəkənin yaradılması planlaşdırılır. Gələcəkdə qəsəbədə su kanalizasiya probleminin həll olunması sözsüz ki, yol infrastrukturunun yenidən qurulmasını da mümkün qılacaq. Əks halda sakinlər həm sudan, həm də yoldan əziyyət çəkməyə davam edəcəklər. Niftullah Məmmədli, Urfan Əliyev, AzTV Xəbər.